Oyun salonundan edilən oğurluq anbağın salonda olan nəzarət kameralarına düşüb. Hadisə Yasamalı rayonu Şərifzadə küçəsi 205 ünvanında baş verib. Mən 7-ci axşam gəlib, qardaş, oturub 10 saat vaxt yazdırıb. Bu da axşam olub deyə səhərə kimi çəkmir də bax. Bəs səhərə yaxın da yuxu tutub işçini, nəzarətçini yuxu tutub, baxıb görüb heç kim yoxdur, tək olub içəridə. PlayStation-ı götürüb qoyub qarnına, qutqasını bağlayıb gedib varlar. Salonda 7 nəzarət kamerası olduğundan oğrunun bütün hərəkətləri lentə alınıb. Hadisəni törədən şəxs əvvəlcə bura gələrək nəzarətçinin yatdığına tam əmin olub, o daha sonra bura yaxınlaşıb və televizorun yanında olan təxminən 6 kiloqramlıq PlayStation 3-ü götürüb. O bu hərəkəti ilə nəzarətçinin gözündən yayındığını düşünsə də, ətrafda olan kameralardan yayına bilməyib. Elman Nərmanov deyir ki, həmin şəxs mütəmadə olaraq salona gəlirmiş. Buradan götürüb, qoyub qarnına, qutqanın zamokunda bağlayıb, çıxardıb, elə çıxardıb, tək aparat aparıb, pultlar, zətlər qalıb. Çıxardıb, qapı bağlı olub. Gəlib nəzər etib ki, qapını aç, mən vaxtımı qutardım, mən gedim. O da qapını açıb, vaxtı qutarıb, çıxıb gedib, yola salıb, çıxıb gedib. Hadisəni törədən şəxs salonun sahibinə ümumilikdə 400 manata yaxın maddi ziyan vurub. Faktla bağlı artıq polisə məlumat verilib. Hadisəni törədən şəxs polis tərəfindən araşdırılır.